Şəki şəhər rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilən əməliyyat zamanı narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan Talih Əlimov saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan bildirilib ki, aşağı Laiskı kəndində onun yaşadığı evin həyətyanı sayəsindən kultivasiya yolu ilə yetişdirilən çəkisi 20 kilogram olan 44 ədəd çətənək yol aşkarlanıb. Talih Əlimov narkotik tərkibli bitkiləri aprel ayında qazanc əldə etmək məqsədi ilə əkdiyini və xüsusi qulluq göstərdiyini bildirib. Saxlanılan şəxs çətənək yollarının kənardan görünməməsi üçün ətrafında bostan bitkiləri də becərib. Faktla bağlı Şəki şəhər rayon polis şöbəsində cinayət işi başlanılıb. Məhkəmənin qərarı ilə Talih Əlimov barəsində həbs qəti imkan tədbiri seçilib.